Siz də uşaqlarınıza qara kişmiş verirsiniz. Mən belə yuyuram, belə quruduram, sonra qaba qoyuram. Yeyirlər, gedirlər, gəlirlər. Çünki artıq məktəb başlayır. Məktəb başlayırsa deməli xəstəliklər də yayılacaqdır artıq uşaqlar arasında. Ona görə belə şeyləri çalışıram verim ki, immunitetləri güclənsin. Tez xəstələnməsinlər. Onsuz da xəstələnəcəklər, amma tez xəstələnməsinlər tez-tez. Çalışıram belə şeylər verim. Qozdur, fındıqdır, badamdır, bu qara kişmişdir. Ağ kişmişin məncə elə xeyri olmaz. Nəinki qara kişmişin belə da immunitetə çox xeyri var. Onsuz da vitamin D-dir, başqa vitaminlər də öz yerində. Onları sentyabrdan başlayacağam verməyə. Amma belə şeyləri də çalışıram verim ki, immunitetləri daha da güclənsin.